Məsciddə belediyedə bir mədrəsə kimi yerdə məsciddə 5 vaxt azan verilir. Hə. Birinci mərtəbəsində də ayaqlı var. Məsciddir. Mədrəsədə 5 vaxt azan verilir, 5 vaxt namaz qılınır, 5 vaxt azan verilir. Adı mədrəsədir. Ha. Tualet ayaq yolu məsciddən kənarda olmalıdır. Məscidə bitişik olmamalıdır. Birinci mərtəbəsində. Başa düşdüm. Aydındır. Olmaz, tualet tikmək olmaz məsciddə. Həyətində olmalıdır. Olmaz, məsciddə tualet tikmək olmaz axı. Tikib səhv edib istifadə eləməsin. Yəni indi orada qalırlar, yaşayırlar. Başa düşdüyümdə istifadə eləməsin. Tualet kimi istifadə, qapısını bağlasın, nə bilim, bir kitabxana eləsin, bir stol üstü qoymasın, bir yer eləsin, nəsə bir əşyanı qoymaq, amma ayaq yolu kimi istifadə eləməsin. Yəni indi biz istifadə eləmirik, istifadə eləmirik. İstifadə edib günah qazanır da. Biz orada namaz qıla bilərik, sualımız. Harda, otaqda? Yox, otaqda yox. Ayaq yolunda namaz qılmaq olmaz axı. Yox, ayaq yolunda deyil. Ha. Yəni yuxarı mərtəbə, birinci mərtəbədə. Yox, sən namaz qılacaqsan yuxarıda. Amma onlar günah harda qazanırlar? Oraların ayaq yolu kimi istifadə etdiklərinə görə. Sən o namazdır, məsciddir ora. Məsciddə ayaq yolundan istifadə eləmək olmaz. Ayaq yolu kimi istifadə eləmək olmaz. Bu məsciddir. O yeri bağlamaq lazımdır. Ya məscidə birləşdirmək lazımdır. Ya da ki, oranı belə deyək də, bir kitabxana elə, bir dəftərxana eləsin, bir əşyaları qoymaq üçün bir otaq eləsin. Amma tualet kimi istifadə eləmək olmaz. Nə fərq var? Məscidin xalçasına işini gördü, ora gördü. Eyni hökmdədir də, qardaş. Tualet kimi istifadə edirsən də, istəyir bağladın, istəyir açıq elə. Olmaz axı. Görsən, bir əbədəvi ərəb gəlib bövl eləyəndə Allah Rəsulü inkar edir ki, məscidlər bunun üçün tikilməyib. Allah'ı zikr eləmək üçün, namaz qılmaq, Quran oxumaq üçündür. Bu da götürür məscidin otağını, otaq qoyur, yaş başa düşdü, müsallədir, dəftərxana, kitabxanadır, dərs otağıdır, məsciddə lap yaxşı. Orada otaqda tualet tikmək, bu ev deyil ki, bu mənzil deyil ki, sən mənzillərdə bunu edirik. Evdə, otaqda tualet də tikirik. Bu, mən yaşadığım mənzildir. Məskunlaşdığım yerdir. Amma məsciddə bunu eləmək olmaz axı. Məsciddə tualetlər məscidin kənardadır. Məscidin divarına birləşməməlidir. Eləyib, səhv edib, qoy, bağlasın. Onun səsi, küyü, onu iyi, yəni, sən namaz qırsan, 2 addım o tərəfində qapını bağlayıb işin görür. Yəni, nə fərq oldu? Açıqda elədi, yoxsa elə içərdə elədi, eyni şeydir də, qardaş. Olmaz, onun kimi elə tikibsə, səhv edib tikib. Bağlasın, söksün, dağıtsın, ya məsciddə birləşdirsin, belə deyək də, qılınan yerə, açsın tamaranı. Ya da ki, olsun, dəftərxanı olsun, kitabları yıxsın, qoysun, məsələn. Nəsə bir əşya da qoysun, pilisosdur, məsələn. İndi məscid pilisoslamırsan və nəsə bir əşya da məscidə aid bir şeydir, hə, qoysun orada. Amma da oranı ayaq yolu eləmək olmaz, qardaş, məscid.